Azərbaycan Nəşriyyatları Assosiasiyası İctimai Birliyi Milli Mətbuat Günü münasibətilə media nümayəndələri ilə görüş keçirib. Tədbiri giriş sözü ilə açan Azərbaycan Nəşriyyatları Assosiasiyası İctimai Birliyinin sədri Şəmil Sadiq birliyin 2 illik fəaliyyəti barədə məlumat verib. Ardından birliğin koordinatoru Fizə Məmmədova il ərzində keçirilən kitab sərgiləri, oxu günləri və digər təşkilatı fəaliyyətlərin slaydını təqdim edib. Mədəniyyət Nazirliyinin kitab sənayesi şöbəsinin müdürü Marifli Akif Nazirliyin kitab siyasətindən bəhs edib. Bakı Dövlət Universitetinin professoru, Azərbaycan Respublikasının əməkdar jurnalisti Qulu Məhərrəmli çıxış edərək Azərbaycan jurnalistikasının bugünkü vəziyyətindən danışıb. Çıxışlar bitdikdən sonra media nümayəndələrinin sualları cavablandırılıb. Mirqəmər Mənsimova, Arzu Qurbanlı, Müqabil Bəbərxanov, Səs TV.